Uşaqların icbari spansiyerizasiyası əslində vətəndaşın xeyrinə olan prosesdir və burada da məqsəd odur ki, uşaqlarda mövcud olan və yaxud da əvvəldən anadan gəlmək yaranmış hər hansı bir xəstəliyin erkən dövrdə aşkar olunması üçün dispanserizasiyanın məntiqi bu deməkdir ki, yəni xəstəliklərin erkən dövrdə aşkar olunması üçün aparılır. Və burada da uşaqlar artıq həm məktəblər arasında və müəyyən yaş periodları var ki, o şəxslər arasında, vətəndaşlarımız arasında bu dispanserizasiya tətbiq olunur. Və bizim tüm məsələlərinə bu period ərzində müraciətlər kifayət qədər çox olub. Amma və valideyn istəmirsə, bunu məcburi şəkildə biz dəvət edə bilmirik. Çünki bu valideynin istəyindən də asılı olmalıdır. Və valideyn də maraq olmalıdır ki, övladının hər hansı bir xəstəliyini erkən dövrdə aşkar etsin və onlarla uyğun olaraq müvafiq müalicələr tətbiq olunsun.